Azərbaycanın hava məkanından istifadə etməklə uçuşlar yerinə yetirən xarici hava şirkətlərinin sərnişin təyyarələrinin GPS-PEK naviqasiya sistemlərinə qarşı Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdirildiyi ərazilərimizdəki qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən növbəti dəfə radio maneələr tətbiq edilib. Müdafiə Nazirliyinin məlumatına görə sentyabrın 1-i Paris-Pekin marşrutu üzrə uçuş yerinə yetirən Amerika Birləşmiş Ştatlarının hava yollarının B-77L tipli sərnişin təyyarəsinə saat 11:15-dən 11:36-yadək Təl-Əviv-Bakı marşrutu üzrə uçuş yerinə yetirən İsrail hava yolu C-650 tipli sərnişin təyyarəsinə saat 13:30-dan 13:50-yədək radio maneələrin tətbiqi nəticəsində GPS-PEK naviqasiya sistemlərində fasilə yaranıb. Qeyd olunan faktlar barədə Rusiya sülhməramlı kontingentinin komandanlığı məlumatlandırılıb.